Salam, hər vaxtınız xeyir. Bu gün Biləcərdə növbəti bir gözəl həyət evimiz satışa çıxıb. Tam təmirli gir yaşa 4 otaqlı bir evimizdir. Plus üstü mansardır. Ev düz ATV villalar adlanan yerdə yerləşir. 314 sayılı məktəbin yanında. Düz məktəb qapısı ilə 50 metr məsafədədir. Ümumi 2 sot yarımın içindədir. Kürsülü, tam təmirli gir yaşa bir evimizdir. Baxın, buradan məktəb görünür. Buyurun. Bu məktəb. Evə daxil olmamış. Belə bir gözəl, üstü bağlı, pləkanın üstü bağlı. Buyurun, baxın ətraflı. Keçəyin evin içinə. Evə daxil olan kimi geniş belə bir holdur. Buna koridor demək olmaz, genişdir. Bura bir divan yerləşər. Buradan başlayan bura mətbəxdir. Gördüyünüz kimi mətbəx mebelinə qədər var. Sanitar qovşağıdır. Çox genişdir. Aksesuarlar hamısı quraşdırılıb. Bura öz həyətinə pəncərə baxır. Birinci yataq otağı. Çox geniş 4 otaqlı bir evimizdir. Otaqlar genişdir. Burada kombiyə qədər, radiatoruna qədər quraşdırılıb. Burada öz həyətinə pəncərə baxır. İkinci yataq otağı. Bunu bugün aldım, gir yaşadı da. Burada heç nə ehtiyacı yoxdur. Adı pəncərələrin setkasına qədər el hamısı qoyulub. Ən geniş yataq otağı buradır. Deməli, bu evin qiyməti, start qiyməti 120 min manat. Təbii ki, real alıcıda yenə də endirim olunacaq. Lüstrasına qədər, pərdəsinə qədər hər bir şey var. Bura qonaq otağıdır. Yenə qeyd edirəm, ATV villalar adlanan yerdə, məktəbin düz yanında 4 otaqlı bir evimizdir. Qiymət 120 min manat. Real alıcıya endirim olacaq. Əlavə nə sualınız olsa, buyurun zəng vurun, ətraflı məlumat verək. Bu qədər, sağ olun.